En sevilen kostümlerimiz yeniden geldi hanımlar. Təqdim edirik sizə, izləyin. Baxın, hamının en çok gözlədiyi ve istediği dəstdir bu bizim butikta. Özellikle de dəbli kilolu hanımlarımızın. Baxın, böyle bir güzel yaşıl, zümrüt yaşlı tonda leopard formada enli şal vardı, yubka brük formasında. Ölçü 42'dən 52'ye kadar uyğundu. Krep şifon materialı var. Yaşılı bir gözeldi. Daha sonra baxın, aranjıvısı yaşılından da gözeldi. Bunlar həqiqətən də bir-birindən gözəl kostümlarımızdır hanımlar. Baxın, karışını bu fonda. Dəst kimi göstərdim, izlədiniz. Baxın bir də. Bax, gözəl məclislər üçün yüngül. Toya qədər vermişik hanımlara bu dəsti. Ad gününə, banketə, hər yana seçim edir. Bizim gənc kiloğlu, cavan görünən gözəl hanımlarımız üçün çox gözəl bir dəstdir. Hər birinizi dəvət edirik əldə etməyə. Bax, bu da yeni versiyadır. Bunu da mən çox bəyəndim. Özellikle yenə də qeyd edirəm bir daha. Dəbli, kilolu xanımlarımızı daha da gənc göstərəcək bir gözəl formadır. Çox gözəldir, həqiqətən xanımlar. Tikilişə baxın, kaçistivaya baxın, modelə baxın. Gözəllik görmək istəyənlər, hər biriniz podiuma dəvətlisiz, buyurun gəlin.